Dostlar, növbəti maşını təqdim edirik sizə. Gözəl maşınlardan biri. W211 Mercedes 331 min yürüşlə belə birinci salonu seçim. Arxada da lük var. Nə qəşəng. Baxın. Təmiz panoram orada. Qəşəng. Salon da səliqəli dostlar. Maşın da çöldən səliqəli görsəniz deyin. Yaxınlaşdım, çəkiliş edim. İndi sahibindən də məlumatları alarım. Avtomat sürətlər qutusudur. Qala məlumatlar deyin zəhmətimiz. İl nədir? 2004 3.2 motor. 2004 3.2 motor. Maşallah. Onda getməyə də keçəcək ola bunun. Benzindir? Bəli. Benzindir. Motoru, karobkası, mostu falan. Heç bir problem yoxdur. Belə deyim ki, usta maşın olur. Hə, əla. Bütün funksiyalar da işləyirdi. Orada yaddaş paketi var. Hə, hər işləyir. Neçə deyirsin maşın? 16-ya deyirəm, real aldığın əlavə başlayır. Udarı vurğu necə? Yüngül cızıqlardır zaten. Şəhərdə olan maşında. Hə, başa düşdü. Propkalara da sürtülür. Əlaqə nömrəsini deyin zəhmət olmasa. 070-990-1070. Harada baxa bilərlər? Maşını harada olursunuz? Əhmədlə. 5-5 servizlə. Əla. Gəlin dostlar, çöldən də çəkin maşını göstərim sizə. Baxın vəziyyətinə. Dostlar, növbəti gözəl bir maşını təqdim eləmək istəyirəm sizə. Yenə W211 Kuza. Necə deyirlər? Yeşka Mercedes. Y-class Mercedes, belə deyək. Daha doğru nə olacaq. Neçənci ildir, qardaş? 2004. 2004-cü ildir. Avtomat sürətlər qutusudur. Mühərriki nədir? 2.7. 2.7. Dizel. Dizel, CGI. 2.7 CGI, avtomat sürətlər qutusu. Avangard. Avangarddır. Başına problem yoxdur? Heç bir problem. Motoru, karobkası. Vuruqlar yoxdur? Heç nə yoxdur. Otursur. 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 İkimizin də eyni dilimizdən çıxdı söz. Otursur maşındır. Sahibi məlumat verdi. Harada belə baxa bilərlər maşına? Kimsə real müştəri olsa. Real müştəri kim istəsə. Şəhərdə hara yaxınlaşsa? Hə, yəni dinamik olur da sizin vəziyyətiniz orada. Bir yerdə olmursunuz. Başa düşdük. Əlaqə nömrəsini onu da deyək. 050. Aha. 484. 484. 04. 04. 08. Zəng vurarsınız dostlar. Sahibi ilə danışın, görüşün vaxtını və yerini təyin edərsiniz. Çünki məlum oldu ki, yəni sahibi hər zaman bir yerdə olmur işinə əlaqədar. Ona görə də danışarsınız, öncədən danışın. Və hər hansı bir qaranlıq qalan suallarınız oldusa, biz demədiksə, yaddan nəsə çıxdısa, siz də sahibi ilə zəng vurub danışa bilərsiniz. Bu qədər. Çıxıb çöldən də maşını çəkib göstərdim. Qiymətini soruşdun, yoxsa yox? 18 min. Hə, 18 min. Çöldən də çəkim göstərim, baxsınlar vəziyyətinə. Növbəti W211 Kuza 496 min yürüş ilə birinci salona baxaq. Səliqəlidir, qaydasındadır, heç bir problem yoxdur. Avtomat sürətlər qutusudur, səliqəli maşındır. Hər şey qaydasındadır. Neçənci ildir qardaş? 2002. 2002-ci ildir. 2.2 CGI motor. 2.2 CGI. Aha. Motoru, karobkası falan. Heç bir problem yoxdur. Hər şey qaydasındadır. Hər şey qaydasındadır. Otursur maşın. Otursur. Udarı... El dilində otursur. Udarı vurmuyor, heç bir şey yoxdur. Daha onda çox sual verməyəm, sizi yormuyum. Neçə edirsiniz maşın? Maşını belə deyirik 17 minə, real alıcı olsa indirim eləyəm. Razılaşma olar.
Harada baxmaq olar? Harada bax? Masalda. Masalda. Xoş gəlmisiniz. Masalda. Onda zəng vursunlar sizə, razılaşarsınız da. Necə? Harada uyğun olursa. Əlaqə nömrəsi 051. Ha, 051. 600. 600. 49.07. Yəni söldən də çəkim göstərim vəziyyətini sizə. Növbəti 211 W211 Cruiser Mercedes göstərmək istəyirəm sizə. E-class Mercedes-dən. Havazda salonda oturmuşuq. Nə qədər yürüşü? 645 min yürüşü vardı. İli nədir, qardaş? 2003-cü ildir. 2.7 dizel mühərrik ilə. Vəziyyət necə? Əla vəziyyəti var. Motor karkasları hamısı yaxşıdır. Vurğu da necə? Yoxdur. Yoxdur. Qiymət nəsə edir? 16.000 manat. Real müştərisi razılaşma olar. Aha. Bir də əlaqə nömrəsini deyə. 050. Aha, 050. 600. 600. 59.48. Belə maşın arada olur, harada baxın. Oğuz. Oradan gəlmiş, hoş gəlmişsiniz. Yenə də əlaqə saxlayarsınız sahibinlə. Real müştərilər danışarsınız. Görüş yerini, vaxtını təyin edərsiniz, maşına baxa bilərsiniz. Çöldən də çəkim göstərim sizə. Vəziyyətinə baxın. Növbəti 211 Cruiser Mercedes 338 min yürüşlə. Qəşəng maşındır. Səliqəlidir. Lükuna baxın. Lüku da qəşəngdir. Salon səliqəlidir. Avtomat karobkadır. Hər şey qaydasındadır. Bunlara da baxın belə. Neçənci ildir maşın? 2003'dir. 3-2 benzin. Benzin. 4 matik. Aha. Polnu fulludur. İşləməyən bir şey yoxdur. Maşın da çox ideal vəziyyətdədir. Aha. Da ayı ayrılıqda soruşma. Motoru, karapkası falan necədir? Soruşmuram. Çox, çox ideal vəziyyətdədir. Heç bir pretenziya, lüboy alıcı, lüboy flaflaktoriya, lüboy servis apara bilər, yoxlatdıra bilər. Heç bir pretenziya ola bilməz maşınlar. Əla. Yəqin ki, vururu udar da yox. Qəti, qəti. Udar, gecikmə karobkada, motorda titrəmə, heç bir şey, elə bir şey yoxdur. Bu gözəl maşının qiyməti neçədir? Qiyməti 16.500-dir. Reallıq olarsa, nəsə, 16.000-ə fikirləşirəm ki, bu maşını satmaq. Əlaqə nömrəsini deyə. Bəli, əlaqə nömrəsi 050 321 3327. Sumqayıtda yaşayan maşın da Sumqayıtda olur. Əla. Gəlin qabaqdan da bir dənə çəkim göstərim, təkərini filanını. Köşədə dəksələri var. Təzə təkərlərdir, 4 dənə təzə, diskisi də bahalıdır. Polnu panoramadır. Çəkim var. Gel bakalım.